Ermənistanın baş naziri Nikol Paşinyan bir gün əvvəl Viyana'da baş veren terror aktı ilə əlaqədar Avstriyalılara başsağlığı verdi. Lakin Paşinyanın başsağlığı daha çox siyasi təbliğat kimi qəbul edilib. Məsələ burasındadır ki, Paşinyan terror aktını erməni xalqının Azərbaycan-Türk terrorizminə qarşı mübarizəsi ilə müqayisə etməyə çalışıb. Keçmiş Avstriya kansleri Christian Kern'in oğlu Niklaus Kern isə gözlənilmədən Ermənistanın baş nazirinə cavab verib. Kern Nikol Paşinyanın cəfəngiyatını ifşa edərək yazıb. Terror hücumu zamanı iki türk yaralanmasına baxmayaraq yaralı polisin hadisə yerindən çıxmasına kömək edən xüsusi qəhrəmanlıqla fərqləndi. Niklaus Kern türk hökumətinin də terror hücumu ilə əlaqədar Avstriyaya başsağlığı dilə gətirdiyini yazıb.